Prezidentin həm daxili, həm xarici siyasətini uzun illərdir dəstəkləyən 21 partiya var. Bu yaxınlarda onlara səslənmişdim ki, madam ki siz Yeni Azərbaycan Partiyası sədrinin həm daxili, həm xarici siyasətini uzun illərdir dəstəkləyirsiniz, birləşin ya ayrı-ayrılıqda ya birləşib gedin qoşulun Yeni Azərbaycan Partiyasına. Daha sizin partiyalarınızın mövcudluğunun heç bir ideoloji anlamı yoxdur, hiç seçki anlamı da yoxdur, hiç məntiyen anlamı da yoxdur. Neyse, sesleri çıxmadı, bir reaksiya vermediler. Ben bu yadıma bir söhbət düşdü. 2010-cu ilin parlament seçkilərində namizəd idim. Sonuncu seçki olub yeri gelmişken iştirak elədiyim. Ondan sonra mənə seçkiyə qatılmağa imkan vermiyiblər. Demek namizədliyim qeydə almamışdan qabaq getmişdim formaları götürməyə dairə seçki komissiyasından. Dairə komissiyasının sədri məni gördü, dedi ki, gəl bir tanış olaq söhbət eləyək. Söhbət zamanı məlum oldu ki, bu çoxdanın belə zır bürokratlarındandır. Lap sovet vaxtlarından. Amma yumor hissi də var idi. Deyir ki, indi bəziləri ucadan, onun sözlərini təkrarlayıram, bəziləri ucadan bağırırlar ki, mən hələ o vaxtı Komünist Partiyasına üzv olmamışdım. Ama beləsinə demək lazımdır ki, o deyir, səni Komünist Partiyasına bəyəm qəbul edirdilər ki, sən indi elə danışırsan. Ora hər adamı da qəbul eləmirlər. İndi bu söhbət ona görə yadıma düşdü ki, bəlkə bu 21 partiya, hansı ki İlham Əliyevin daxili və xarici siyasətini uzun illərdir ardıcıl şəkildə dəstəkləyir. Bəlkə onlar hətta istəyərdi Yeni Azərbaycan Partiyasına qoşulmağa, amma həmin o Komünist Partiyasının varisi olan YAP öz ənənələrinə sadiq olaraq bunları öz sıralarına qəbul etmək istəmir, layiq bilmir.